Assalamu alaykum əziz dostlar. Bu gün namazın əhəmiyyəti haqqında danışacağıq inşallah. Namazın İslamın ən əhəmiyyətli ibadətlərindən biri. Müslümanlar gündəlik həyatlarının bir hissəsi kimi 5 vaxt namaz qılarlar. Namaz Allah'a ibadət etmək, təvhid inancını möhk möhkəmləndirmək və mənəvi bir əlaqə qurmaq məqsədi ilə yerinə yetirilir. Namazın əsas əlamətləri: niyyət, namazın başlanğıcından niyyət etmək, ibadətin niyyətlərlə yerinə yetirilməsinə nail olmaq təklir, yəni Allahu əkbər demək namazın başlanıldığı anda Allahu əkbər deməyəyə başlayır. Ruku ruku zamanı möminlər bəd bədənlərini əyirlər və Allaha həmd edirlər. Sucud, yəni səcdə zamanı alın alın və burnun yerə qoyulur. Bu Allaha yaxınlığın bir ifadəsidir. Quran oxumaq namazı, zam namaz zamanı müəyyən surələr və ya ayələr oxunur. Təşəhhüd namazının sonunda şahadət verilir və Allahın birliyi vurğulanır. Namazın 5 vaxtı səhər namazı 5 vaxtdır. Yəni səhər namazı, fəcər namazı, orta namaz, yəni zöhr namazı, yəni orta gün namazı, axşam namazı, əsr namazı, yəni gün batım namazı, sonra məğrib çayza namazı, sonra işa namazı. Ondan sonra müsəlmanların müsəlmanların Rəbbimiz Allah Rəbbimiz olan Allah-a dua etdiyi, bağışlanma və rəhbərlik dilədiyi xüsusi bir məna daşıyır. İmanın bir ifadəsi kimi müsəlmanlar üçün əhəmiyyətli və bir çox öyrətəni və gözəl dəyəri içərir. Əziz dostlar, əziz qardaşlar, kanala abunə olub like atmağı unutmayın. İnşallah belə bir videolar yenə gələcək. İnşallah yaş ölməsək qalsaq inşallah. Kanala abunə olub like atın.